olsa qarşım açıq, camlarımda oyata baxır. Parfümetr nəzər nəfəsin acın. Taxta çıxmaq üçün yarım milyon olan qadın sənim. Sikim itəma, bitəma, pamsın. Allah, şıqranın gecə zikilib qapısı. Bir dənə porno ulduz olsun, masonları faksın amsın. Hələ də zombiyam, hələ də Pentagonda bombam açılıb ərəbəm. Eksitmiş oğlu Babilin, misabirin. Sikim satiras, sərkərdəs yadilin. Qatiliyəm Babilin. Zamansa bax, leğrim arabası, ya da mən abimi basır. Beynimi miyən çoxsa abimi arası kim olur? Atom yoxsa atom yox. Mənim atom Türk demişdi sayan. Otomatik maşinqan. Çıxanda maşından vuracam.